Nəfəsim vurdurmuşam. Özümü yaxşı hiss eləyirəm. Heç bir əks təsiri yoxdur. Yəni məsləhət görərdim ki, hamı gəlib vaksin vurdursun. Yəni vaksin vurulandan sonra hansısa bir özünü pis hiss eləməz halları yoxdur. Heç bir özünü pis hiss eləmə halları yoxdur. Vaksin vurdurdum. Çox gözəldir, hər şey də normaldır, qaydasındadır. Və hamıya da tövsiyə edirəm ki, gəlsin, vaksin olunsun. Yəni, hansısa bir mənfi təsiri olmaz? Heç bir, hər şey qaydasındadır. Özü tam yaxşı hiss edirsiniz. Bəli. Çox sağ olun.